Ötən illərdə olduğu kimi bu ildə paytaxt sakinlərinin və şəhərimizin qonaqlarının istirahət etməsi üçün Bakıya qar yağıb. Prezident İlham Əliyev cənablarının qar dənələrini şaxələndirməsi nəticəsində paytaxt Bakımız düm ağ rəngə boyanıb. Vətəndaşlar yaranmış mənzərədən razıdır və bu şəraiti yaratdığı üçün dövlətimizin başçısına öz minnətdarlıqlarını bildirirlər. Hətta avtobus sürücüləri də bu vəziyyətdən istifadə edib sərnişinlərin əylənməsi üçün buz üzərində adrenalinli şov göstərirlər. Qeyd edək ki, digər ölkələrə 10 illərdir ki, qar yağmır. Amerikada meşə yanğınları, Avropada qiymət artımına qarşı etirazlar davam edir. AzTV, Şirin Tire.